Ölkədə həyata keçirilən məqsədyönlü, prinsipial, milli maraqlara əsaslanan siyasət nəticəsində Azərbaycan güclü, dinamik inkişaf edən yüksək beynəlxalq nüfuza malik dövlətə çevrilib. İnfrastrukturun müasir tələblərə uyğun yenidən qurulması, qeyri-neft sektorunun inkişafı, əhalinin sosial təminatı sayəsində inqilabi nəticələrin əldə olunması, ölkənin simasının ən mütərəqqi standartlara uyğun müasirləşməsi, sabitliyin və təhlükəsizliyin təmin edilməsi. Bütün bunlar ölkədə həyata keçirilən siyasətin sadəcə bir neçə uğurlu nəticəsidir. Baş nazirin müavini Əli Həsənovun sözlərinə görə, son 15 ildə görülən işlərə Prezident Xalq Birliyi nəticəsində nail olunub. Heç bir dünya ölkəsində son 15 ildə iqtisadiyyat 3,2 dəfə artmayıb. Heç bir dünya ölkəsində son 15 ildə kənd təsərrüfatı 1,7 dəfə artmayıb. Heç bir ölkədə qeyri-neft sektoru 2,8 dəfə artmayıb. Heç bir ölkədə sosial sahəyə Azərbaycandakı qədər diqqət yetirilməyib. Heç bir ölkədə 15 ildə 3000-ə qədər məktəb tikilməyib. Heç bir ölkədə insanların illər boyu yığılmış qalmış kredit borcları və yaxud infrastruktur borcları, işıq, su, enerji olan borcları birdən-birə silinməyib. Millət vəkili Cavid Osmanov qeyd edir ki, Azərbaycanda güclü sosial siyasət həyata keçirilir. Prezident İlham Əliyevin sosial sahə ilə bağlı inqilabi qərarları hər bir vətəndaşın və bütövlükdə cəmiyyətin rifahını təmin edir. Təkcə 2019-cu ilin əvvəlindən sosial sahə ilə bağlı ölkə başçısının imzaladığı sərəncamlar 4 milyondan artıq insanı əhatə edir. Təbii ki, bütün bu sosial islahatların həyata keçirilməsi üçün ölkə iqtisadiyyatının da güclü olması tələb olunur. İqtisadiyyat günbəgün artmalıdır ki, çünki bu sərəncamlar bir günlük verilmir. Bu sərəncam verildikdən sonra bütün müddətdə artıq bu sərəncamlar icrasına başlanılır və təkcə onu demək lazımdır ki, elə bu sərəncamlardan əlavə hər il Azərbaycan dövlət büdcəsinə əlavə olaraq 5 milyard manata yaxın yeni vəsait lazımdır. Təbii ki, bunun arxasında bir daha deyirəm ki, dayanıqlı iqtisadi inkişaf dayanmalıdır. Cənab Prezidentimizin apardığı siyasət bundan ibarətdir. Millət vəkili deyir ki, sosial sahə üzrə görülən işlər bir tərəfdən Azərbaycan dövlətinin gücünü, digər tərəfdən də ölkədə həyata keçirilən siyasətin effektivliyini göstərir. Səbuhi Turan, Ramin Şahbazov, ATV Xəbər.